Az TV Azərbaycanın nəzarətinə keçən Laçın şəhərində ermənlərin qəbristanlıqları yandırdıqları ilə bağlı reportaj hazırlayıb. Axaraz xəbər verir ki, vandal zehniyyətinin daha bir nümunəsi Ermənlər Laçında məzarlıqları yandırdılar adlı reportajda ermənləri Laçın şəhərini tərk etməmişdən buradakı evlər, yaşayış binaları, meşələr və hətta qəbristanlıqlara od vurduğu akson olur. Bu yaxınlarda məşhur fotojurnalist Reza DeGalti'nin Laçında apardığı çəkilişlər də süjetdə yer aldı. Fotojurnalist burada Ermənlərin Azərbaycanlıların qəbrlərini təhqir etməsini, onların şəhərdə yandırdıqları evləri, meşələri və qəbristanlıqları lenti alıb. DeGalti bildirib ki, Azərbaycan torpaqlarının Ermənlər tərəfindən 30 illik işğalı zamanı 1 milyona yaxın Azərbaycanlı öz evlərini tərk etmək məcburiyyətində qalıb. Həmçinin Ermənilər Azərbaycanlıların qəbristanlıqlarını yandırıb, evlərini talan ediblər. Buradakı Azərbaycanlıların qəbrləri qazılıb və onların qızıl dişləri çıxarılıb.